disk yırtığınız var ve size deyimler ki ameliyatlıksız veya aksine sağdan, soldan, qohum qonşudan eşidirsiniz ki ameliyata gitmeyin, şikast kalacaksınız. Dost tanışın fizioterapiyadan veya blokadadan fayda görüb bu cür çox sayılı məsələlərdən baş aça bilmirsiniz. Mən Yerocara Zavra Mixanov bu məsələlərə aydınlığı gətirəcəm. Məsələ nömrə 1. Yalnız bel ağrılarınız varsa, ayağı ötürən ağrılarınız yoxdursa, əməliyyata ehtiyacınız yoxdur. Disk yırtığı ayağı ötürülən sinir ağrılarının səbəbidir. Bel ağrılarının səbəbi deyil. Daimi bel ağrılarınız varsa, səbəbi dəqiq araşdırılmalıdır. Məsələ nömrə 2. Ağrılarınız əməliyyatsız prosedurlarla keçirsə, əməliyyata ehtiyac yoxdur. Dərman müalicəsi, fizioterapiya, manual terapiya, blokadalar, hətta ara həkimlərinin qır yapışdırmaları və dartmaları kömək edirsə, əməliyyata getməyin. Məsələ nömrə 3. Hər yerə müraciət etmişsiniz, amma ağrılarınız keçməyib, yenə də əməliyyat yararına tələsməyin. Diaqnozun düzgünlüyündən şübhələnin və digər mütəxəssisə müraciət edin. Onun fikrini öyrənin. Məsələ nömrə 4. 2 ay ərzində əməliyyatsız prosedurlardan keçməyinizə baxmayaraq ayağı ötürən ağrılarınız qalıbsa, əməliyyat qərarını verin. Keçməyən ayağı ötürən daimi ağrılar sinirin daimi sıxılmasına və onun qan təcrübəsinin pozulmasına işarə edir. Bu isə öz növbəsində ayağın iflici kimi xoşagəlməz fəsadlara gətirib çıxarda bilər. Və məsələ nömrə 5. Əməliyyatdan qorxmaq lazım deyil. Müasir disk yırtığı əməliyyatı ümumi narkozsuz 2 cm-lik kəsikdən aparılır. 4 saatdan sonra xəstələr ayaq üstə qalxır və gəzir, səhər günü isə sərbəst olaraq evə buraxılır.